Təxmini Əhmədzadə 2 ildir ki, yeni yaranmış Petrikor sosial layihəsi üzərində çalışdığını deyir. Petrikor yağışdan sonra torpaqdan gələn qoxuya 2 Avstraliyalı alimin verdiyi addır. Təxminə layihəni həmin qoxu kimi qalıcı və sevimli olmaları ilə əlaqələndirərək belə adlandırıb. Layihə rəhbəri hesab edir ki, Petrikorun cəmiyyətdə gender bərabərliyini təmin etməkdə rolu var. Çünki əsas məqsəd evdar qadınları evdə qala-qala gəlir əldə etməyə təşviq edərək, az da olsa onlara öz iqtisadi azadlıqlarını təmin etmək üçün yardımçı olmaqdır. Evdar qadın statusu bəzən könüllü, bəzən isə məişət problemləri səbəbindən qəbul olmuş bir statusdur. Biz bu platforma vasitəsilə göstərməyə çalışırıq ki, evdar qadın statusu gəlir qazanmaq üçün maneə deyil. Daxil olan müraciətlərin bəzilərində qızlarımız atalarının onlara icazə vermədiyini, bəziləri yoldaşlarının işləməyə icazə vermədiyini, bəziləri təhsilsizlik ucbatından işə müraciət eləyə bilmədiklərini və bir çox bu kimi səbəblərdən dolayı gəlir mənbələrinin olmadığını və bunun onlarda özgüvən əksikliyinə, belə deyim, evdə sözünün keçməməsinə, bu kimi problemlərə gətirib çıxartdığını qeyd edirlər. Və mən düşünürəm ki, Petrikor bu xanımlara dəstək olmaqla, ən azı 3-5 xanıma da olsa minimum dəstək olmaqla, onların özgüvənini bərpa eləməklə, onlara gəlir qazandırmaqla, bu şəkildə evdə söz azadlığının olmağına, öz fikrini deyə bilib, onun arxasında dayana bilməsinə dəstək olacaq. Hazırda 18 məhsul növü ilə bazara çıxan komanda yanvar ayının sonuna dək bu rəqəmi 35-ə qədər qaldırmağı planlayır. Ümumi olaraq, proses bir neçə mərhələdən ibarətdir. Bu, əl qabiliyyəti olan evdar qadınlarla əlaqəyə keçməkdən başlayıb, hazır məhsulun satışına qədər davam edən mərhələlərdir. Təxminə deyir ki, o, məhsulları yerli bazardan çox xarici bazara çıxarmağın tərəfdarıdır. İlkin olaraq evdar qadınları tapırıq, bəzən özləri bizi tapırlar. Bu xanımlar əksərən Bakı kəndlərindən olurlar və ilkin mərhələdə biz onları tapıb və hansı xüsusi bacarı olduğunu ortaya çıxardırıq. İkinci mərhələdə biz trendləri araşdırırıq, yəni bu xanımın xüsusi bacarığı və hazırda bu bacarıqla hansı trendlər var. Məsələn, bizdə toxucuların sayı həddindən artıq çoxdur, 15-20 toxucu xanım var bizdə və biz internet üzərində toxuculuğa olan trendləri araşdırırıq ikinci mərhələdə. Üçüncü mərhələdə lazım olan bütün ləvazimatları alırıq və xanımlara çatdırırıq. Uzaqda olanlara postuna göndəririk, yaxında olanlara özünün şəxsinə aparıb təhvil veririk və dördüncü mərhələdə artıq məhsul hazır olur. Biz onları gedib alırıq xanımlardan və bunu marketingini həyata keçiririk. Çəkilişlər olur və platformalarda paylaşılır. Və artıq 5-ci mərhələ ödəmə mərhələsidir. Bu məhsulun satışını etdikdən sonra biz xanımların ödənişini eləyirik və düzdür, hazırda satışlarımız çox da yüksək deyil, amma ki biz Etsy, eBay, Amazon kimi platformalara çıxmaq üzərində hazırda çalışırıq. Çünki bildiyimiz kimi ölkədə əl işlərinə o qədər də tələbat yoxdur. Araşdırmalar göstərir ki, yəni Amerika-Avropa ölkələri il ərzində trilyonlar xərclənilir əl işlərinə və buna görə həmin bazara çıxsaq xanımlarımıza daha çox gəlir qazandıra biləcəyimizə inanırıq.